اللهم صل على محمد وآل محمد. اللهم صل على محمد وآل محمد وعجل فرجه. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، نحمده ونستعينه ونؤمن به ونستغفره ونصلي على حبيبه ونجيبه وخيرته في خلقه بشير رحمته ونذير نقمته سيدنا أبي القاسم المصطفى محمد. اللهم صل على محمد وعلى محمد وعلى آله الأطيبين الأطهرين الهداة المهديين، سيما بقية الله في الأراضين، واللعن على أعدائهم أجمعين إلى قيام يوم الدين. أعوذ بالله من الشيطان الرجيم. ولقد كرمنا بني آدم وحملناهم في البر والبحر ورزقناهم من الطيبات وفضلناهم على كثير ممن خلقنا تفضيلا. رجب آیının Səfər ayının axırı, axırıncı günü, bəzən 30 olur, bəzən 29. 30 da olsa, 29 da olsa, Səfər ayının axırıncı günü, İmam Rıza aleyhissalatu vesselamin şehadet günüdür. Ve ondan da Muharrem ve Sefer kurtarır. Bu gece ile o münasibetiyle bir neçə kəlmə bu ayə ki oxudum İsra surəsinin 70-ci ayəsində tərcümə edirəm və bu ayədən bir istifadə edəm Hazreti Rıza aleyhisselamın da barəsində bir neçə kəlmə bu ayə ilə əlaqədə ərz eləyəm. Buyurur və ləqəd kərrəmnə bəni Adəm. Xilqətin içərisində xilqətin yaradılışın gülü insandır. Ki Allah buyurur, biz insana kəramət verdik. Və bu kəramət insanı apardı
yüksək dərəcələrə çıxartdı, oldu xilqətin gülü. Nə ilə? Kəramət ilə. Allah öz kəramətindən. Çünki Quranda biz oxuyuruq Allahın kəramətin. İqrə və Rəbbukəl Əkrəm. Birinci dəfə Peyğəmbərə vəhyi nazil olanda Allahın kəramətindən danışır. Deyir, sənin Allahın ki, sənə kitab nazil edib, o əkrəmdir, o kəramətlidir, kəramətlərin ən əsas mənbəyi Allahın zat-ı müqəddəsindəndir. Fə innə Rəbbi qəniyyun kərim. Allahın barəsində deyir, və innə Rəbbi qəniyyun kərim. Mənim Allahım qənidir, heç nəyə ehtiyacı yoxdur. Qəniyyum bizzat və kərim, kəramətin mənbəyi Allah-ı mütəaldir. İnsanların hidayəti üçün iki amil təyin edib. Biri, şəxsən Peyğəmbər, biri də kitabdır ki, nazil edib. İki amil Allah insanların hidayəti üçün təyin edib. Onların biri kitabdır, Quran. Onun barəsində buyurur, İnnəhu ləqur'anun kərim. O kitab ki, sizi istir hidayət edə, o da kərimdir. O da kəramətin mənbəidir. O da insanı kəramətə çatdıra bilər. İkinci amil ki, Peyğəmbərdir, İnnəhu ləqavlu rəsulin kərim. Peyğəmbər də kərimdir. Kərim, kəramətin mənbəyi, xəzinəsi, zati. Göndərdiyi kitabda kəramət verir insana. Göndərdiyi Peyğəmbər də İnsanları kəramətə doğru hidayət edir, aparır. Allahla Peyğəmbərin arasında məlakədir. Xüsusilə Həzrəti Cəbrəil əleyhissəlam və başqa məlakələr buyurur, O kərim, bu kərim, onların arasında olan məlakələr bi əydi səfərətin kiramin bərərə. Onlar da darayı kəramətdir. Cəbrəil də kəramətin məzhəridir. Yəni, pərvərdigar aləm vasitəçilər ki, məlakədir, Peyğəmbərə kitab göndərib və Peyğəmbərin özün göndərib, bunlar hamısı istillər insanın əlindən yapışalar
insanı aparalar keramete taraf. İnsanı aparalar, insan ola kerim. Məqsəd budur. Peygamberin yerinde oturanlar, her kəs kəramət mənbəyi olmasa, o yerdə oturmağa onun ləyaqəti yoxdur. O yerdə oturan ki, istir Peyğəmbərin kəramətin davam etdirə, o da kərim olmalıdır. Kəramət yerək kəsilməyə. Çün Allah deyir ki, vələqəd kərrəmna bəni Adəm. İnsanın xilqətində kəramət var və insanın aqibəti kəramətə tərəf gedir. Onun hidayət edəni, onun nəzarətçisi, onun vasitəlik edəni hamısı gərək kəraməti olsun, kəramətdən onların gərək payı olsun. Onlar Qur'andılar. Qur'an bir dəfə kitabdır. Qur'an-ı Samit. Qabaqcadan danışmış bunları. Yəni bu Qur'an sakit qoyubsan evdə qalıb orada toz basır. Day danışmır səndən deyə ki, sil məni, aç məni, oxu məni, danışmır. Qoyubsan qalıb orada. Həzrəti Əmir əleyhissəlam o deyir. Deyir, vəstəntiquhu və lən yəntiq. Danışdırın onu, qoyun sizinlə danışsın. Siz danışdırmasanız, o sizinlə danışmayacaq. Qur'an, Samit. Bu birisi də Qur'andır. Qur'an-ı Natiq. Əmirul-Mü'minin həm natiqdir, həm mücəssəmdir. Mücəssəm Qur'an. Yəni, əxlaq, hərəkət, hamısı Quranın ayələri ilə necə Peyğəmbər, Əmirul-Mü'minin də o cür. Cami-i Kəbirə bir duadır. Məfatihdə də var. Çox əzəmətli, gözəl, əla, nurani bir duadır. Təkid eləyiblər, Kərbəlaya gedənlər, İmam Hüseyn əleyhissalamın hərəmində oxumağı yaxşı deyoni, əimmənin hərəmində, Nəcəfdə, Əmirul-Mü'mininin məhzərində, Xorasanda İmam Rıza əleyhissalamın məhzərində Cami-i Kəbirə oxumaq gözəldir. Əvvəldən axırası demək olar ki, imam şinaslıqdır. İmamı tanıttırır. İmam nədir? Onu tanıttırır. Bir neçə səhifədir. Orada imamların barəsində deyir və usuləl kərəm. Bunlar kəramətin usul əslin cəmhalıdır. Əsl tək haldır. Əsl yəni kök. Deyir ki, imamlar, onlar kəramətin köküdürlər. Yəni mənbə diyorlar. Kəramət oradan qalxır. Kəraməti oradan götürür cəmaat istifadə edir. Nədir kəramət? Kəramətin, mən bir iki kəlmə mənasından deyirəm, çox dərin də getməyəm. Deyirlər, kəramət hər kəs və hər şey öz növunda
نو نسا جردی هر کس و هر شی از نوونده شرافت تابسا اونی کرامتینن ادلاندرماق اولار لغت عالمleri بله یازırlar کرامت نین اکسیدی چون لغتده اکسی var اخی مثلا حرکتین اکسی ندی ثابت دیک قرانین اکسی ندی آغ gecenin əksi nədir? Günüz. Kəramətin əksi nədir? Həqarət. Həqarət nədir? Yəni təhqir olunan. Həqarət təhqir sözündəndir. Daha doğrusu təhqir həqarət sözündəndir. Təhqir yəni birin kiçildəsən. Ona deyərlər təhqir. Təhqir elədi. Yəni onu kiçiltdi. Həqir yəni kiçik, balaca. Həqarət yəni bu. Əksinə mənədi, əksi kəramət. Quranda da belə gəlib. Fəyəqulu Rəbbi əkrəməni, fəyəqulu Rəbbi əhanəni. Əhanət və həqarət bir-birinin müqabilində Allah istifadə edib Quranda. Nə üçün əimmə kəramətin köküdür, əslidir? Niyə usuləl-kərəm oxuyuruq biz? Ona görə ki, hər nə aləmdə xeyr var, indi bu özü müstəqillən bir mübahsidir, elmi də bir bəhsidir, yeri də buradır. Deyir, hər nə aləmdə xeyrat var, Bərəkət var, fərqi yoxdur, maddi bərəkət, ya mənəvi bərəkət Allah onların vasitəsi ilə bizə verir. Ona görə onlara usulul kərəm deyilir. Bikum fətəhəllah, dua budur. Bikum fətəhəllah, sizin vasitözünən Allah başlayıb hər şeyi və bikum yəxtim, sizin vasitözünən də son qoyacaq və bikum yunəzzilul qeys, sizin vasitözünən Allah yağışın göndərir yerə. Allahın feyzi bizə yetişir, deyir vasitə bilərdi. Və bikum yumsikus səma əntəqə ələl ərd illə bi izni deyir vasitə bilərdi. İn zükirəl xeyr hər yerdə xeyr danışılır kuntum əvvələhu siz xeyrin əvvəlisiz biz oxuyanda imamlarımıza belə deyirik və əsləhu və o xeyrin əsli köküsüzsüz və fərəhu və mədinəhu və məvahu və muntəhahu əvvəli axırı hamısı xeyrin və bərəkətin və kəramətin sizdədir kökü. Bir cümlə Əli əleyhissalamdan deyim, keçək bundan. Əli əleyhissalam deyir, İnna alu Muhammed Kunna envaren haulel arş. Biz peygamberin ehli beyti, al-i resul, biz erşin etrafında nur kimin Allah bizi yaratmıştı.
فامرنا الله بالتسبيح. Birinci Allah bizə əmr elədi ki, Allaha təsbih deyək. Subhanallah, velhamdülillah, səna eləyək, Allaha təsbih deyək. Fəsəbbəhna, o əmr elədi, biz də Allahı təqdis etdik, təsbih etdik, istədiyi kimin. فسبحت الملائكه بتسبيحنا. ملائكeler Allah'a tesbih etmeyi bizden öğrendi. ملائكeler Allah'a tesbih etmeyi bizden öğrendi. Ama bizi hele görmürler. Hele bizim vücudumuz, cismimiz yaranmayıp Nuri peygamber və Ali Peyğəmbər ərşin ətrafında təsbih eləyir, mələkə təsbihi ondan öyrənir. İndi gör gülməlidir yoxsa yox, Allah mələkələrə deyir ki, istirəm insan yaradam. Onlar deyir, yaratma, onlar qan tökər. Biz sənə təsbih eləyərik. Bilmir ki, təsbihi insandan öyrənib. Deyə bildim. Mələkə özü bilmir ki, bu təsbih ki, sən Allaha deyirsən, mən səni təsbih eləyərəm insan yaratma, mələkə bilmir ki, bu təsbihin özün insandan öyrənib. Amma hansı insan? Mükəmməl insan. Sonra davam edir xutbəsi həzrətin, deyir yerə gəldi, yerdə nə oldu, onlar keçək edək. Ayətullah Cavadi Amili Əllamənin böyük şagirdlərindən biridir. Əllamənin rəhmətullah əleyh tanınmış əgər 10 dənə saya bilək şagirdlərindən, ən tanınmışlarından biri Cavadi Amilidir, biri Ay Həsənzadədir, onlar ki, həyatdadırlar, yaşayırlar. Və bəziləri də ki, dünyasını dəyişib, hamısının başında da şəhid mütəhəridir. O deyir ki, o kitabında deyir, deyir Əllamə, kəraməti bizə belə məna eləyib. İndi Əllamə-i Təbatəbai öz şagirdlərinə kəraməti necə tərif eləyib, necə məna eləyib, mən onu biraz sadələşdirəcəyəm və qısasın 2-3 cümlədə deyəcəyəm inşallah. Deyir ki, kəramətin loğətdə farsısı yoxdur. Azərbaycancası da yoxdur. İstəyəsən kəraməti götürəsən yerinə Azərbaycanca bir şey qoyasan ya farsca bir şey qoyasan yoxdur. 5-6 dənə kəlmə ilə onu doldurmaq olur. Məsələn bir var deyəsən su, sun farsısın, su qələm var farsısın qoy, ab. Bu olar. Amma kəraməti götürəsən, yerinə bir dənə tərcümə qoyasan, o yoxdur. Neçə dənə kəlmə, mətləb, cümlə gərək düzəldəsən, ta o bir kəlməni eləyə biləsənə başa sala. Deyir, Əllamə dedi, kəramət yanı bu. Əgər insan, yavaş-yavaş deyirəm ki, inşallah yadızda da qalar. Əgər insan bir dərəcəyə gələ çata ki, Allah bərabərində Allaha təmiz, xalis əbd ola. Əgər insan özün bir dərəcəyə gətirə çatdıra, ki Allaha
تمیز خالص که اونون تعبیره بوده عبد محض، تمیز خالص بنده اولا و حاضر اولمیا، قلانی دا وار و حاضر اولمیا رازی اولمیا اللهدان باشقاسنا باشایا، اگر اللها تمیز بنده اولا و بو طرفتن ده رازی اولمیا اللهدان باشقاسنا باش ایا، اونا کرامت دمی اولار، اونا کرامت دمی اولار. یعنی نه قدر انسان عبودیته اللهن عبد olmağına بندلیینه نه قدر یخنلاشسا او قدر حقارتدن uzaq olacaq، کرامتا یخن olacaq. الا بل چی کرامت او başladı، حقارت بو başladı. بیری بیرینه بی söz دیانده görürsən tez durur cavab verir، sən məni təhqir elədin. Təhqir yani həqarət. Kəramət 100-dir. Elə bil ki həqarət 0. Hər kəs nə qədər həqarətdən uzaqlaşsa، nə qədər bağışla، hər kəs nə qədər Allahın əbd olmağına، qul olmağına، onu itaət etməyinə özün hazırlaşdıra bilsə، nə qədəminin əbdiliyi çoxalsa، xalis olsa، belə həqarətdən uzaqlaşacaq، kəramətə yaxınlaşacaq. İndi hamı bilər ki kim həqirdir، kim kərim. Lazım deyir onu mən sizə deyəm ya siz mənə deyəsiniz. Hərə öz ürəyində bilir ki mən nə xədə həqirəm، nə xədə kərimem. Bu onun mənasıdır. Belə bəsdir burada. Çünki bundan artıq da bizə çətindir. Həm deyənə həm eşidənə. Amma indi keçək əsli hissəsinə söhbətin. Kəramətin əlamətləri nədir؟ Mənasını bildi. Hər kəs Allaha əbd olmağa xalis olsa، belə həqarətdən uzaqlaşır، kəramətə yaxınlaşır. Bunu bildik. İndi bunun əlamətləri nədir؟ Birinci əlaməti ubudiyyətdir. Birinci əlaməti öz mənasıdır. Gör insanın nə qədər eşqi var Allaha əbd ola. Süb yuxudan duranda namaza necə durur؟ O ki deyir mən Allaha razıyam، Allahımdan razıyam، nə istəmişəm verib mənə. Allah belədir، Allaha qurban olum. Bu söhbətlər، bunlar hamısı söhbətdir. Bunların hamısını ədəbiyyatda yazmaq olar، pozmaq olar، şeir düzəltmək olar. Bunlar hamısı söhbətdir. O ki həqiqətdir، o budur. Deyir istəyirsən biləsən səni Allah nə qədər istəyir. Hədisdir bu. Bax gör sən onu nə qədər istəyirsən. İstəyirsən biləsən ki sən onu nə qədər istəyirsən. Bax haram halala، gör hansına nə qədər sən yaxınsan. Haram çıxanda necədir vəziyyətin. Halal çıxanda necədir sənin üçün. Bax hələ ona، gör. Deyir orada bilərsən، orada özünü tanıya bilərsən. Yuxuda
Allah rəhmət eləsin, Ağay Mütəhərinin bir sözü var. Bu. Yuxu ki insan görür, yuxu insanın batini qiyafəsidir. Burada görürsən, hamı müqəddəsdir. Hamı zikr edir, hamı namaz qılır, ibadət eləyir. Amma yuxuda görür əcib-əcib hallar. Deyir, insanın əsas qiyafəsi odur. İndi onu mən açmıram, o uzun billah söhbətdir. Amma əsas söhbət budur ki, gördün ki, haram çıxdı qabağa, $1000 çıxıb. Amma bir dənə yalan danışsan, o sənə çatacaq. 10,000 çıxıb. Bəzən də belə olur, Allah yoxluyur. Əvvəl $1000 çıxır, görür, yox, kişi kimin dayandı. Yalan demədi, ayaqladı $1000 keçdi. Ondan sonra 10,000 çıxadır. Görüm elə bunun qiyməti nə qədərdir. 1000-dən keçdi, 10,000-dən də keçir. 10,000-dən keçdi, əl çəkməyəcəklər səndən. 100,000 çıxardacaq qabağı. Ta o yerəcən ki, başın ərşə dəyə. Ya dəyəcək, ya dəyməyəcək. Ya dəyəcək, ya bir yerdə dayanacaq. Ona görədir, birinci əlamət odur. Göydə Peyğəmbərə dedi, səni nə ilə hörmət eləyim, necə hörmət eləyim sənə, meyracı aparandan sonra. Bima uşrifukə, səni gətirmişəm ərşə. Səni gətirmişəm meyraca. O yerə ki, Cəbrailə demişəm, day, sən oradan o yənə keçənməzsən, dayan. Cəbrailə dedi Peyğəmbər ki, yaxcı, bə dayandın, gəl, dedim, mənim həddim buracandır. Bırdan o yana mənim qanadlarım yanar. Bırdan o yana sənə yaraşar. Geçsən. Ondan sonra get. Elə ki, apardı, çıxartdı o yerə ki, heç kimin ayağı dəyməyib ora, heç məlakənin qanatı dəyməyib ora, dedi, yaxcı, bima uşrifukə. İndi səni necə hörmət eləyim, nə istəyirsən məndən, bıra ki, gətirmişəm səni. Dedi, bi əntənsi bəni, bil ubudiyyəti iləyik. Məni özüvə əbd qərar ver, Elənçi mənsub elə və mən ondan şərəflənim. Ondan şərəflənim ki, mən sənə əbd oldum. Dedi, yaxşı verdim. Hanı verdi? Necə oldu? Qiyamətə kimin? Hər kəs istəsə namaz qıla, gərək Peyğəmbərin ubudiyyətin dilinə gətirə. Əbduhu və rəsulu. Risalətindən qabaq, peyğəmbərliyindən qabaq əbdi deyə, ondan deyə rəsulu. Onun əbdidir və onun rəsuludur. Bu ləqəb peyğəmbərə qaldı. Allah verdi ona mirazda. Bax, bu ubudiyyət. İkinci əlamət budur ki, da indi mən bunları çox deməyəcəyəm izah ki, qutara bilək. İkinci əlamət budur ki, hər halda şükr eləyə. Varıdır, şükr eləyir. Yoxudur, şükr eləyir. Azdır, şükr eləyir. Çoxdur, şükr eləyir. Allah barəsində giləylənmir. O adam ki, öz pis vəziyyətindən birinə danışır, elə bil ki, Allahdan giləylik eləyir birinə. Allah barəsində birinə giləylənmir. Bilmirsən içərisi necədir. Yoxudur da o cür göstərir, şakir, varıdır da şakir. Bu kəramətin əlamətlərindən biridir. Hədisləri keçirəm, bu barədə hədislər var, onlar vaxtımız yoxdur ona. İkincisi,
İkincisi, insanlara xidmət etmək. Kərim insanlar, kəramətli insanlar həmişə bəşəriyyətə, insaniyyətə, insanlara, zəiflərə, zəlillərə, hər bir insan əgər bunun qapısına gəlir, buna əl uzadır, buna müraciət eləyir, deyir, onu boş qaytarmır. Ona deyirlər kərim. Kəramətin əlamətindən biri budur. Yəsa ibn Həmzə deyir ki, mən İmam Rıza aleyhissalamın məhzərində idim. Bir iddədə qonaq gəlmişdi. Həzrət oturub, bir iddədə qonaq var, bir nəfər qərib insan girdi içəri. Soruşdu, göstərdilər həzrəti. Gəldi həzrətə yaxın, salam verdi. Dedim, mən dilənçi deyirəm, yoxsul da deyirəm, fəqir də deyirəm. Öz vətənimdə hər nəyim var mənim. Amma burada heç nəyim yoxdur. Səfərə gəlmişəm, pulum qutarıb. Burada yoxsulam, amma öz vətənimdə hər şey var. Evim var, bağım var. Mən gəlmişəm xahişə. Mənə bir qədər pul ver, mən gedim çatım öz vətənimə. Vətənimdə siz verən pulu sizin tərəfinizdən sədəqə verirəm. Deyir, həzrət durdu ayağa. Keçdi o bir otağa. Deyir, məni çağırdı. Getdim, dedi ki, ona denən gəlsin bura. Deyir, həzrət bir məbləğ, 200 dirhəm yazıblar, məbləğ də yazıblar. İndi dəqiq hər nə xədədir, o qədər ki, onu çatdırar, ora biraz da artıq qalar. Həzrət deyir, ona verdi, amma otaqdan çıxmadı. Açdı qapını, verdi, dedi ki, istəmirəm mənim tərəfimdən sədəqə verəsən, mən hədiyyə verirəm sənə. Onu da istəmirəm ki, sən belə deyirsən. Yola saldı. Deyir, o getdi. Minnətdarlıq bildirdi, təşəkkür elədi, sağollaşdı, çıxdı getdi. Deyir, mən həzrətə dedim ki, belə niyə? Siz elə orada da onu eləyə bilərdiniz. Çağırmışdınız, açıb qapını da verə bilərdiniz. Deyir, dedi ki, istəmədim, pul alanda gözü gözümə düşə. Pul alanda bir dəfə dedi, indi həmən pulu mən ona verəndə onun gözü mənim gözümə düşsəydi, o hiss eləyərdi ki, təhqir oldu. İstəmədim o hiss onda yarana. Bax, buna deyirlər kərim. Kəramət yəni belə. İmam Rıza aleyhisselam bilirsiniz ki, ömrünün axırından 3 il İranda olub. Xorasanda. Oğlu İmam-ı Cəvad da 6-7 yaşı var. Həzrət çıxıb, qardaşı, bacısı, əmisi, onlar da çoxudular. Həzrəti Musa və Cəfər əleyhissalamın evladı çoxdur. Əmiləri mənə dedi ki, sizin iki qapınız var idi. Bir böyük əsas qapı ki, Həzrəti Rıza da oradan gəlib gedirdi. Bir də arxada balaca qapı var idi. Oradan da bəzən qadınlar, zatlar gəlib gedirdi. İndi sən ki, aton getdi Xorasandadı, qalıbsan burada, sən əsas qapını bağla. Bu birisi qapıdan get gəl elə. Çünki əsas qapını tanıyıblar, gəlirlər istəməyə. Sən üçün çətin olar.
deyir belə dedi. Ondan bir az sonra İmam Rıza Aleyhisselam deyir məktub göndərdi oğluna. Dedi eşitmişəm ki sənə deyirlər əsas qapını bağla, bu birisi qapıdan get gəl elə. Müraciət eləyərlər səndə imkan olmaz. Yox o işi görməyəsən. Kim istir gələ sənin qapıva qoy gəlsin. Sən qapını bağlama. Ümid qapısıdır bura. Sən qapını bağlama. Kim gəlir qoy gəlsin. Əmilərin də, qohum əqrəba də, əgər sənə müraciət eləsələr, onları da əli boş yola salma. 50 dirhəmdən az olmasın onlara verdiyin pay. İndi o zamanın o meyarıydı ki, oğluna deyir. Bu göstərir ki, bu kəramət bu ailədə mədəniyyətə çevrilib. Bunların mədəniyyəti belə olub. O ki deyirik usuləl-kərəm, usuləl-kərəm yəni bu. Bir nəfər Bəlxidən qonaq gəlib. Həzrət-i Rıza Aleyhisselamın evində. Deyir gəlib oturub salam kəlam. Bir zaman keçdi, gətirdilər süfrə açdılar. Həzrət özü də, işçilər də hamısı qonaq, hamısı oturdular bir süfrədə. Deyir qonaq dedi ki onlara. Dedi iki dənə süfrə salın. Birində o böyük adamlar otursun, birində də o birisi cəmaat, işçilər, zatlar onlar otursunlar. Deyir Həzrət eşitdi, çağırdı onu. Çağırandan sonra dedi ki, bizim atamız birdi, anamız birdi, Həvva, atamız Adəm babamız, Allahımız birdi, dinimiz birdi, mənası yoxdur iki süfrə salmağın. Əgər burada yer yoxdur, o yanda bir süfrə salırsan o başqa məsələdir. Amma bir yerdə iki süfrə salasan, birində böyüklər otura, birində kiçiklər otura, bizdə belə şey yoxdur. Həm maddi cəhətdən, həm mənəvi cəhətdən, yəni bu, bunların təfəkkür belədir. O ki deyir, usuləl-kərəm, kəramətin kökü. Bir dənə də əlamət deyirəm, ondan sonra inşallah sözümü xətm eləyəm. O da budur ki, deyir, əgər bir insan, bir insana xidmət eləyir, gəlib sənin qapıva, sən də əliboş yola salmırsan, imkan daxilində. Bunu da mən qeyd edirəm ki, imkan daxilində. İndi sabah sənin bir ehtiyacın var. Gedirsən birinin qapısına, onun yoxudur. Day onda sən deyə bilməzsən ki, və sən niyə belə deyirsən? İmkan daxilindədir bunlar. Əlbəttə mümkündür bəzi adam. Eləyə bilər, gedə başqasından məni tanıyırlar. Mən xahiş eləsəm qəbul eləyərlər. O cür də kömək eləyə bilər. Amma bunların hamısı imkan daxilindədir. Deyir, əgər biri gəlir sənin qapıva, səndən istəyir. Sən də ona mərhəmət eləyirsən, bu oldu kərəm. Deyir, amma bundan yaxşısı nədir? Bundan yaxşısı odur ki, o istəməmiş sən eləyirsən ona. O sənin qapıva gəlmir, sən gedib axtarıb tapırsan onları. Deyir, əsli kəramət budur. Biri var ki, gəlir qapıva, deyir, mənim ehtiyacım var. Sən də deyirsən, buyur. Biri var ki, yox, o gəlmir sənin qapıva. O utanır. O özün sındırmır. Sən onun qapısına gedirsən. Sən axtarırsan, tapırsan, sən eşidirsən filan kəs, mömin qardaşımın ehtiyacı var, gözləmirsən ki, gəlib sənə deyələr, gedirsən ona bir dəyirsən,
halın soruşursan, danışdırırsan, nə lazımdır əlindən gələn qədər onu eləyirsən. İmam Həsən-i Müstəba əleyhissəlam belə buyurur. Ondan soruşdular, dedilər, ağa, kəramət nədir? Soruşdular İmam Həsən əleyhissəlamdan. Dedilər, ağa, kəramət nədir? İmam Həsən-i Müstəba əleyhissəlamın sözü budur. Buyurur, əmməl kərəm fəttəbərru bil məruf. Könüllü gedirsən. Könüllü dav tələbanə, könüllü gedirsən kömək eləməyə, vəl i'ta'u qəbləs sual, verirsən onun sualından əvvəl, o səndən soruşmur, o səndən istəmir, onun istəyindən əvvəl sən özün verirsən, ona deyirlər kərəm. Əmirul müminin, baxın tarixə, İmam Həsən-i Müstəba tarixində, İmam Hüseyn əleyhissəlam, baxın tarixinə, hamısının həyatında bax bunu görə bilərsən. İmam Hüseyn əleyhissəlamın köynəyin ki əynindən çıxartdılar Kərbəlada, gecələr ki çiynində, fəqirlərə, yoxsullara taam paylayırdı, onun yerin çiynində gördülər. Deyir, Müəllibni Xuneys, deyir, İmam Sadıq əleyhissalam, gecə gördüm çıxdı evdən. Amma özü ilə çox böyük bir yük götürüb. Gəldim, xahiş elədim. Dedim, ver mən kömək eləyim. Dedim, məndən işin olmasın. Getdi, amma mən də deyir, gəldim məhzərində. Demədi, gəlmə. Mən də deyir, qoşuldum həzrətə, getdik. Yolda deyir, gördüm, o ki alıb çiyninə, onların içindən bəziləri töküldü yerə. Deyir, bağlamışdı çörəyi. Onlar bir ikisi töküldü, mən də əyildim, kömək elədim. Yenə də dedim, ağa ver mənə. Sonra deyir, gəldük. Gəldük, gəldük, deyir, yetişdik. Zilley bəni Saidə bir dənə yerdir ki, bir yerin üstünə bir şey atmışdılar ki, kölgə düşsün. Günəşin qabağın alsın. Sütunlar atmışdılar, üstünə bir süni tavan bağlamışdılar ki, onun altında oturana gün dəyməsin günüz. Gecələr də deyir, qəriblər, yoxsullar gəlib orada yatırdılar. Deyir, həzrət gəldi orada, gördük bir neçə nəfər yatıblar orada. Hərəsinin başının üstünə bir dənə, iki dənə o paylardan ki, hazırlamışdı, onlardan qoydu. Deyir, çıxanda mən soruşdum. Dedim ki, Yəbnə Rəsulillah, bılar ki, siz bu xidməti elə düz ayılıb görəcəklər çörək başlarının üstündə. Bılar hamısı sizin, siz əhl-i beyti sevən insanlardılar. Sizin şiələrizdir. Deyir, həzrət baxdı mənə, dedi, onların çoxu məni imamətimi qəbul eləmirlər. Deyir, onların çoxu heç mənim imamətimə əqidələri yoxdur. Amma acdı. Məni qəbul eləmir, qarnı acdı. Məni qəbul eləyir, eləmir, o onun əqidəsidir. Belə istəyər, helə istəyər, o ikinci məsələdir. Onu Allah bilər, qiyamət bilər, bu dünyada da xeyrin görər, ziyanın görər, öz işidir. Amma indi bu acdı orada yatıb. Bu şəhərin bunlar qonaqlarıdır. Yoldan keçənlərdilər, ya bu şəhərin kasıblarıdır, yoxsullarıdır orada yatıb, nə olsun ki məni qəbul eləmir? Və buna deyirlər kəramət. Kəramət belə olur. İmam Rıza əleyhissəlam özü və nə xədəndi hədislər bu barədə var, mən də elə bilirəm ki, onlara ehtiyac yoxdur. Əbu Nəvas şair idi bir dənə. Əbu Nəvas. Şairlərin tarixi var.
çok büyük tarihi var. İmam Hüseyin Ağa'nın barisinde şiirin tarihi var. Hansı zamandan, kimden başlandı şiir, ondan sonra hansı mezheblere keçdi, hansı ölkələrə keçdi, çok geniş ve güzel bir tarih var öz yerinde. Ebu Nevas o şairlerden biridir. Deyir, geldi İmam Rıza Aleyhisselam'ın mehzerine, dedi, ağa, mən sizin barınızda bir neçə xətt şiir yazmışam, bir neçə beyt. İcazə verin, oxuyum. Deyir, həzrət, icazə verdi, mən də şiiri oxudum ona. Oxuyandan sonra, deyir, mənə 300 dirhəm pul verdi. Sonra da qonağıdım, deyir, mən orada. Oralı döyürüm. Deyir, sonra da atından düşdü, istirdi, çıxa, deyir, mən gəlmişdim. Elə o saatda, o mamətdə mən icazə istədim. Deyir, mən şiiri oxuyandan sonra həzrət atından düşdü yerə, atı da verdi mənə. Deyir, dedim, ağa, mənim ehtiyacım yoxdur. Hələ bu pula da ehtiyacım yoxdur. Amma siz atı da verdiniz, bu çox olar, mən istəmirəm bunları. Dedi, yox, sən yoldasan. O pulu yol xərci elərsən, özündə ayağınla gəlib çıxıbsan bura, atın yoxdur. Bu atı da mən sənə hədiyyə edirəm. Bütün həyat belədir. Peyğəmbər şəxsən özü, əvvəldən axıra həyatı budur. Əhl-i beytinin də həyatı budur. Buna deyirlər kəramət. Fərqi yoxdur. Onlar həyatda olsunlar, ya dünyaların dəyişəndən sonra. İndi də kim İmam Hüseyn ağanın hərəminə əqidə ilə gedir, istədiyin alır çıxır. İndi də kim İmam Rıza Aleyhisselamın hərəminə gedir, əqidə ilə gedir, yoxlama yox, imanla gedir, nə istəyir alır. 6 cilid kitab İmam Rıza Aleyhisselamın kəramətinin barəsində yazılıb. O hadisələr ki olub. O hadisələr ki olub. Deyirəm, getdim İmam Rıza Aleyhisselamın məhzərinə, evlad istəyirdim. Evdə də demədim. Heç kimə demədim. Nə qohum, nə əqrəba, nə qonşu, hətta evdə demədim. Hərdən bir iki gün, üç gün mən alverə gedərdim, deyir, evdə demədim. Getdim məşəddə, dayandım İmam Rıza Aleyhisselamın zərihinin bərabərində, deyir, Allahla danışıram. Deyirəm, ilahi, gəlmişəm, bax, bu əzəmət, bu kəramətin məhzərində bunu vasitə qərar verirəm, bunun abrısına, bunun ehtiraminə mən evlad istəyirəm. Hətta da indi onlardan keçim. Mən evlad istəyirəm. Deyir, nə deyəcəydim, dualarımı elədim, qutardım, gəldim evə. Uzaq yoldan gəlmişəm. Deyir, qayıtdım, gəldim, bir üç gün zad oldu hamısı. Hələ qapını açmışam, evə girmişəm, salam vermişəm, hələ heç ayaq üstəyəm, gördüm qapı döyüldü. Çıxdım, görüm kimdir, heç kim də bilmir. Deyir, gördüm, mərhum Şeyx Rəcəbəli Xəyyat, deyir, məhəlləmizdə olurdu bizim. Tanıyırdı məni, mən də onu tanıyırdım. Deyir, gördüm, deyir, dedim, kimdir qapı döyən? Dedi, at, Şeyxdir gəlib. O, məşhur idi Şeyx Rəcəbəli Xəyyat, deyərdilər Şeyx. Deyir, açdım, dedim, siz niyə gəldiniz? Əgər işiniz var idi, xəbər göndərərdiniz, mən gələrdim sizin yanınıza. Deyir, dedi, yox. Gəldim deyəm, Allah ziyarəti qəbul eləsin. Deyib baxdım, dedim, ağa, heç kim bilmir. Heç yoldaşım da hələ bilmir. Sizə kim dedi? Dedim, mənə həzrət dedi. Dedi ki, hacətin qəbul oldu, sənə Allah bir oğlan verər, adında Rıza qoyarsan. Baxın, görün, neçə cilid yazılıb beləncə kəramətlərdən. Görənlər, alanlar, bilənlər,
کرامت یا نبو. هر انسان استیر کرامت ستا، هر انسان استیر گوشلا بلارنان بیر جرگده دیانا. بله، birinci budur ki, onların məclislərində hazır olur. Aşurasında hazır olur. Peyğəmbərin viladətində, Peyğəmbərin vəfatında, İmam Rızanın viladətində, İmam Rızanın vəfatında məclislərdə hazır olur. Bu birinci addımdır. İkinci addım odur ki, onu tanıya. Kimin məclisinə getmişəm? Kimin məclisində oturmuşam? Kim diyor mən onun məclisində gəlmişəm, oturmuşam, Allahdan kəramət istirəm. Üçüncü itap onun sifətlərin insan özündə yarada. Elə ki onu tanıdı, onu tanıyandan sonra özün ona oxşada. Demirəm onun kimin ola, amma heç olmasa özün oxşada. Buna deyirlər kəramət. Bir mətləb mən deyim, bir iki dənə də dua eləyim. İldə bizim bu məclis 3 gün olardı, 3 gecə. Bu il nəzərdə tutduq ki, 4 gecə olacaq. Sabah gecə də məclisimizin inşallah davam etdirəcək məclisimizin davamı. Sabahki məclisimizdə Həzrəti Ayətullah Musəvi Ərdəbili dünyasını dəyişib, İslam dünyasının böyük alimlərindən və mərcəyi təqlidlərdən biriydi. Onun münasibəti ilə bir də İslam dünyasında ən tanınmış müəzzin azam verən, ən tanınmış məddah, ən tanınmış nohə oxuyan İmam Hüseyn ağanın 70 il o gözəl səsin İmam Hüseyn ağanın yolunda sərf eləyən mərhum Səlim Məzinzadə dünyasını dəyişib, sabah gecənin məclisi bu üç gecənin davamında o iki möhtərəm insanın adı ilə inşallah yenə də məclisimiz olacaq və möminlərin huzurundan istifadə edəcək. Pərvərdigara əllərimizi naumid qaytərmə. İlahi dualarımızı müstəcab elə. İlahi hacətlərimizi rəva elə. İlahi aqibətimizi xətmə bi xeyr elə. Pərvərdigara izzətün cəlalın xatirinə müsəlmanlara izzət kəramət elə. Pərvərdigara xiyanət eləyənləri zəlil elə. Xidmət eləyənləri mənsur elə. Pərvərdigara dünya və axirət bizi Qurandan əhl-i beytidən ayırma. Pərvərdigara ürəklərimizi Qur'an nuri ilə nurani elə. Pərvərdigara səni and verdi Hüseynüvə, axir saatimizdə İmam-ı Hüseyn ağanın mübarək qədəmlərin başımızın üstündən əskik eləmə. Pərvərdigara hər kəsin hər hacəti var, yedi qudrəti ilə bərabırda bi xeyr elə. Onlar ki bu məclisdə var idilər, rəhmətə gediblər, ruhlərinə rəhmət elə. Məclisimizdən feyzi aid elə. Onlar ki üzürlü səbəbdən gələ bilmirlər, hamılarına əcr-i cəzil mərhəmət elə. Pərvərdigara imam-ı zamanımızın cəmali gözəldi, o gözəl cəmalın ziyarətin bizə nəsib elə. Xalis olan salamlarımızı məhzərinə çatdır cinan. Həzrətin zuhurində təcil elə. Və haqqı Muhammedin və alihi tahirin dualarımızın qəbul olmağına xatir İmam Zaman ağanın salamətliyi üçün salavat.